Hər kəsə salam. Bu gün sizlərə fərqli ideya ola biləcək salat resepti təqdim edəcəm. Bilirsiniz ki, qarşıdan 2021-ci ilin əsas simvolu olan öküz ili gəlir və bu, bu münasibətlə bu salatın sizlərin süfrənizə maraqlı görünüş və fərqlilik katacağını düşünürəm. Qısa müddət ərzində çox vaxtınızı almayan, çox asan şəkildə hazırlada biləcəyiniz bir reseptdir. Ərzaqlardan 3 ədəd bişirilmiş yerkökü, 2 ədəd bişirilmiş kartof, 3 ədəd bişirilmiş yumurta. Toyuq əti və ya mal əti istifadə edə bilərsiniz. Pendir və zeytun da istifadə edəcəyik. Ərzaqların hər birini ayrı-ayrılıqda tüyorkadan keçirəcək. Yerkökünün sadəcə birini bəzək məqsədi ilə saxladığımız üçün qalan 2-sini torkadan keçirirəm. Yumurtalardan sadəcə birinin üz qabığını, yəni ağ hissəsini ayıraraq bəzək məqsədi ilə kənarda saxlayırıq. Qabayı iç öncə mayonez əlavə edirəm. Mayonezi əgər istəyirsiniz çox, istəyirsiniz az, bunu təbii ki, sizin öz zövqünüzə görə müəyyənləşdirə bilərsiniz. Və üzərinə ilk öncə kartofu, rəndələnmiş kartofu əlavə edirəm. Və bir balaca əlimlə forma verməyə çalışıram. Dəvə görə duz və iyot əlavə edə bilərsiniz. Təbii ki, mən iyot əlavə etməyəcəm. Əgər siz istəsəniz, əlavə edə bilərsiniz. Və təkrar mayonezliyirəm. Və sonra kub-kub formada doğradığım əti mayonezin üzərinə çəkirəm. Və çalışmaq lazımdır ki, iç baş hissələrini bir az hündür şəkildə edək ki, biraz qabarıq olsun. rəndələnmiş markopu əlavə edirəm. Onda qeyd etdim ki, markulun hamısını istifadə etməyəcəm, çünki bir hissəsi də sonradan bəzək kimi lazım olacaq və e, bu qədərini də saxlayıram. Son mərhələ olaraq penddən istifadə edirəm. Pendiri hər tərəfinə çalışın bərabər hissədə hər tərəfinə yayım və bütöv şəkildə üzünü bağlayıram. Sonra asan bir şəkildə əl vasitəsilə formaya salmağa başlayıram. Digər alın hissəsini qabarıq, ağız hissəsini isə yastı formada edirəm. İndi isə rəndələnmiş yaş köküdən saxladığım hissəni burun hissəsinə əlavə edirəm. Gerdə qalan üst bəzəyi üçün yumurta ağından öncədən qayda getd etmişdim, saxlamışdım və zeytunadan istifadə edəcəm, hansı ki gözünüm, bir də qaşını, kipliklərini bəziyəcəm. Və budur salatım artıq hazırdır. Mən əminəm ki, siz bu salatı hazırlasanız çox zövqlə və maraqla üzərində işləyəcəksiniz. Və beləliklə videomu bəyəndinizsə, kanalıma abunə olmağı, like etməyi unutmayın və növbəti videolarda görüşmək üzrə hələlik.